Olar olar abi. Yani hürmetsizlik nece olabilir? Yani ki dersi pozan bir şey olsun. Ama böyle kimse işi varsa çıkıp gelirse yani. Dersi pozmursa. Kardeş, kalp hastalıklarının emele gelmeyinde yalnız nefsin mi rolü var? Bu ki hesetti, tekebbürlüydü, diğer kalp hastalıkları. Onlar hamısı da nefsle alakalı, nefse bağlı da olur. O bari de biraz. Esasen insanın nefsine bağlı. Bəli, qəlb xəstəliklərinin əmələ gəlməsi, yəni insanın nəfsini müalicə etməməsindən irəli gəlir. Necə ki Allah Teala Quran-Kərimdə bir çox yerdə insanın nəfsini təmizləməsini əmr edir. Və buyurur ki, qad əfləhə mən zəkkəhə. Allah Teala Şəms surəsində 7 dənə andla والشمس وضحاها والقمر إذا تلاها والنهار إذا جلاها والليل إذا يغشاها والسماء وما بناها والأرض وما طحاها ونفس وما سواها فألهمها فجورها وتقواها قد أفلح من زكاها يددنا أند نان أند يشير بس هو ذيك قد أفلح من زكاها ذيك أرتخ ذيك نفسيني تزكية إذن تمزليان نجات تطمشتر نفسين ده تزكية سنين أولور Yəni insanın nəfsin təzkiyəsi insanın itaətlərə yönəlməsi ilə, elm öyrənməsi və o elm üzərə itaətlərə yönəlməsi ilə olur. Nəfsin təzkiyəsi itaətlərlə və günahlardan çəkinməklədir. Və insanın, yəni qəlbində o xəstəliklərin baş verməsi insanın nəfsindən irəli gəlir. Və həmin xəstəliklərdən insan qəlbini təmizləməyə çalışmalıdır. Və təmizlədikdən sonra o qəlbi gözəl xislətlərlə və həmin o çirkin, pis xasiyyətlərə zidd olan gözəl xislətlərlə müsəlmanları sevmək, onlar üçün xeyir istəmək bu kimi yəni xislətlərlə insan nəfsini tərbiyə eləməlidir. Amma nəfsindən o şeyləri çıxartmadan nəfsini tərbiyə eləməsi mümkün deyil. Ona görə alimlər deyir ki, əvvələn ət-təxliyə, thumma ət-təxliyə. Təxliyə nədir? Təmizləmək. Necə ki, təsfiyə və tərbiyə. Təsfiyə nədir? Təmizləmək. İnsan təmizləməlidir ki, hətta o qəlbinə yəni yaxşı şeyləri yerləşdirə bilsin. Yaxşı ilə pis o qəlbdə heç vaxt cəm ola bilməz. Mütləq qəlb, yəni pis o çirkin vəsiflərdən, sifətlərdən uzaqlaşmalıdır ki, hətta ora yaxşı şeyləri yerləşdirə biləsin deyə. Buna görə də şək yoxdur ki, insan davamiyyətli şəkildə Allahdan yardım istəməlidir. Yardım məsələsi mühümdür. Yardım istemek meselesi mühim. Buyur. Dəvətdə hikmət dedikdə Peyğəmbər sallallahu aleyhi ve sellemin sünnəsi və Peyğəmbər sallallahu aleyhi ve sellemin sahabələri ilə müamiləsi necə edibsə, nə şəkildə edibsə o formada dəvət etmək. Sən baxırsan Peyğəmbər sallallahu aleyhi ve sellemin sünnəsinə, Peyğəmbər sallallahu aleyhi ve sellem kafirlərlə də müamilə edib, Peyğəmbər sallallahu aleyhi ve sellem öz ətrafında olan xətaya düşən sahabələrlə də müamilə edib, münafiqlərlə də müamilə edib və bu müamilələrə baxırsan və görürsən ki, yəni necə müamilə edibsə, deməli hikmət budur. Amma yəni hər kəsin özünün düşündüyü bir şey deyil hikmət. Yəni hikmət Quran və sünnəyə bağlanmalıdır. Sünnədən götürülür. Hər kəs mənə görə bu daha hikmətlidir demək, yəni bu düzgün deyil. Yəni hər bir kəs hikmətli olmaq istəyirsə mütləq və mütləq, yəni sünnəyə qayıtmalıdır. Və Peyğəmbər sallallahu əleyhi və səlləmin sahabələrinə qayıtmalıdır, onların dəvətinə baxmalıdır. Yəni bu formada, yəni gözəl şəkildə, mülayim şəkildə, Qurani Kərimdə Peyğəmbər sallallahu əleyhi və səlləmi Allahu Teala bizə gözəl örnək olduğunu buyurur və həmçinin də Peyğəmbər sallallahu əleyhi və səlləmə dəvətdə mülayim olmağı əmr edir. Deyir ki, sən Allah Teala deyir ki, "Vad'u ila sabil rabbika bil hikmeti vel mev'izati'l hasene." Sən Rəbbinin yoluna hikmətlə və gözəl möizə ilə dəvət elə. "Və cadilhum billati hiya ahsan." Və onlarla deyir ki, ən gözəl şəkildə mücadilə et. Və həmçinin başqa ayədə Allah Teala deyir ki, "Velau kunta faddan ghalizal qalbi lan faddu min hawlik." Deyir ki, əgər sən acı dil və sərt olarsansa və qəlbi sərt olarsansa deyir ki, onlar sənin ətrafından qaçarlar. Və ona görə insan bacardığı şəkildə, yəni dəvətdə mülayim olmalıdır.
və elm üzərə dəvət etməyə çalışmalıdır. Ən gözəl hikmət insanı elm üzərə dəvət etməsidir. Ən uca hikmət insanı elm üzərə dəvət etməsidir. Elmsiz dəvət, hər kəsin özünün düşündüyü kimi dəvət etməsi bu yəni hikmət deyil. Sən özünə görə düşünə bilərsən ki, bu hikmətdir. Mən burada hikmət işləyirəm. Amma sənin düşünməyinlə deyil. Sən mütləq qayıtmalısan hədislərə, əsərlərə ki, həqiqətən bu hikmətdir yoxsa yox. Ona görə Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, "Mə kənə rifqu fi şeyin illə zənə və mə nuzi an şeyin illə şənə." Rifq, mülayimlik nə də olarsa, onu deyir ki, bəziyər. Və nədən deyir ki, mülayimlik götürülərsə, onu pisləyər. Ona görə, yəni, dəvətdə, xüsusən də mülayimlik çox mühümdür. Yəni, şək yoxdur ki, mülayimlik deyəndə o demək deyil ki, sən Allahın əmrlərindən tənəzzül edəsən və kiməsə Allahın əmrində keçəsən, yəni, belə bir şey deyil dəvət. Əksinə, Allahın əmrləri, Məhəmməd sallallahu aleyhi və səlləmin gətirdiyi əmrlər, sünnələr olduğu kimi yerində qalmaq şərti ilə hikmətdə olmalısan. Yəni, ona müxalif olub hikmətdə olmaq mümkün deyil. Sağ ayaqla məscidə girmək məsələsi Peyğəmbər sallallahu aleyhi ve sellem Ayşə radiyallahu anhadan gələn hədistə Peyğəmbər sallallahu aleyhi ve sellem Ayşə radiyallahu anhadan deyir ki Kənən nəbiyyü sallallahu aleyhi ve sellem yuhibbu təyəmmunə fi tərəccülihi və fi tuhurihi və fi şənihi kullihi deyir ki Peyğəmbər sallallahu aleyhi ve sellem bütün işlərində saçını tarmasında və dəstəmazda sağ tərəfi və deyir, bütün işlərində sağ tərəfi sevərdi. Şək yoxdur ki, burada bütün işlərində deyəndə, yəni gözəl işlərdə, yaxşı əməllərdə sağ tərəfdir. Yəni, bu hədisə görə, yəni sağ tərəfdir. Məscidə daxil olmaq da uca əməllərdən olduğuna görə sağ tərəflə, sağ ayaqla girilir. Amma onun əksi olaraq, yəni ayaq yoluna daxil olunda sol ayaqla girilir. Məsciddən çıxanda, məscid daha əzəmətli olduğuna görə, daha şərəfli olduğuna görə məsciddən çıxanda sol ayaqla çıxırsan, yəni bu formada. Amma o birisi suala gəldikdə isə tam şəkildə məlumat verə bilməyəcəm. Daha doğrusunu Allah bilir. Qardaş, inşallah bir iki dənə sonra kifayətlənəcəm. Qəlbdən keçən hər hansı bir mənfi fikirə görə və yaxud da ola bilər ki, qəlbdə keçən mənfi fikir də şirklə bağlıdır. Ona görə yazılır mı insanın əməl dəftərinə? Yox, insanın qəlbində, xatirinə gələn şeyə görə ona günah yazılmır. Sahabələr Peyğəmbər sallallahu aleyhi ve sellemdən bu barədə soruşurlar ki, sahabə Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, bəzən deyir, insanın qəlbinə elə bir şey gəlir ki, onu dilinə gətirməsi onun üçün göydən yerə düşüb, yerə çırpılmasından daha şiddətlidir. Elə bir şey deyir, qəlbinə gəlir. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, onu hiss edirsiniz. Əgər onu hiss edirsinizsə, elə o imanın özüdür. Yəni, nədir orada imanın özü? İnsanın onu dilinə gətirməsindən bu şəkildə qorxması. Amma qəlbində və başqa hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, insanlar yəni, qəlblərinin yəni, xatirlərinə gələn şeylərə görə soruşulmayacaqlar. Qeybət nə vaxt olur, bəyan nə vaxt olur? Yəni, qeybət nədir? Qeybət Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, dikrukə əxakə bimə yəqra. Sənin öz qardaşını onu xoşlamadığı şeyə zikr etməyin. Amma burada alimlər qeybətdən bəzi şeyləri istisna eləyiblər. Onlardan da biri yəni, insanın hakimə şikayət etməsi, və həmçinin bidətçinin bəyan olunması, bu kimi şeylər qeybətdən sayılmır
Əksinə bunlar ibadətdən sayılır. Əksinə insanın bidətçini bəyan etməsi, insanları onun şərrindən çəkindirmək ibadətdən sayılır. Lakin burada bir məsələyə diqqət yetirmək lazımdır ki, yəni artıq elə bir hal baş verib ki, bidətçinin qeybəti adı ilə birinci hökm verilir, sonra o qeybətdə rahat olsunlar deyə. Artıq rahat şəkildə kiminsə hökmü verilir ki, sonra ona onun haqqında danışılanda qeybət saymasınlar deyə. Yəni bu da müsibətdir. Yəni sən birinci növbədə bidətçi olduğunu isbat etməlisən, ondan sonra deyəsən ki, onu bəyan edirəm. Əgər isbat etməyibsənsə, sən bunu qeybət adla, bu onun özü qeybətdir. Yəni sən insanda olmayan bir şeylə və yaxud da ki, insanda hər hansı bir bidət əməl ola bilər, amma o bidət əməlinə görə o hələ ona bidətçi hökmü verilməyə bilər. Yəni bu yolları keçmədən sən əvvəlcədən ona bidətçi hökmü verib onu qeybət etməsi və adını da bidətçinin qeybəti adı qoymaq, yəni bu, yəni batil bir şeydir. Əksinə həmin qeybət ona da yazılır. Və üstəlik də o hökmün, yəni günahı onun üçün yazılır. Qardaşlar, Allah sizdən razı olsun. Allah qardaşın dilinə bərəkət versin. Salamu aleykum və rəhmətullah və bərəkət. Allah razı olsun. Salamu aleykum.